kəndləri, dedi unutmayın siz şəhidləri. Dedi bu dərd məni yaman yorubdu. Çiçəklərim xəzan olub solubdu. Mənim oğlum, mənim balam şəhid olubdu. Vardı sinəsində gələn filləri, dedi unutmayın siz şəhidləri. Gözlərindən sevgilər axıb boşalır. Ömür baharını sanki kış alıb. Bir oğul qısası gözündə qalır. Dağdan da böyüdür onun dərdləri. Dedi unutmayın siz şəhidləri. Dedi unutmayın siz şəhidləri. Dinle məni. Düşün biraz. Millərin son nəfəsiyəm. Bugün torpaqda yatan həmin şəhidin səsiyəm. Unutmayın. Unutmayın bizi bir an. Çeşitsə də çox uzun zaman. Düşmənə dilədən alan o ordunun mərd kəsiyən. Bugün torpaqda yatan həmin şəhidin səsiyən. Məni biləndən soruş. Məni biləndən soruş. Cəsarətli o mərd duruş. Kimsə tez vurulmuş o hərbin xatiyəsiyən. Bugün torpaqda yatan həmin şəhidin səsiyən. Mən yetim qalan uşağın, mən